Salam əziz dostlar, bir deputat barəsində sizinlə fikirlərimi bölüşmək istəyirəm. Zahid Oruc. O həm də Strateji Araşdırmalar Mərkəzinin rəhbəridir və onun dərin düşüncələrinə görə dost, qardaş, Türk ordusunun Azərbaycana gəlişi Rusiyanı narahat edə bilər. Deyəsən, bu dəhşətli strateq dostla düşmənin fərqini bilmir. Amma 1918-ci ildə də belə hallar baş verib. Nurpaşa öz xilaskar əskərləri ilə Azərbaycana gələndə buradan Moskvaya çağırış məktubları yazan deputatlar olub. Əslində, mən Zahid Oruc barəsində fikrimi bölüşmək istəmirdim. Çünki onun bu strateji araşdırmalarından sonra əziz millətimiz sosial şəbəkələrdə ona nə lazımdırsa deyiblər. Üstəlik də kəskin deyiblər. Amma bir neçə il bundan əvvəl Milli Məclisdəki bir çıxışı gözümə dəydi. Orada da deyir ki, sülhpərvər ermənilərin Bakıya qayıtması yaxşı olardı. Onlar gedərdilər şəhidlər xiyabanına, yəni bu adam erməniləri şəhidlər xiyabanına aparmaq istəyir. Orada baş əyərdilər, üzr istəyərdilər və bundan sonra da rahat Bakıda yaşayardılar, yenə də Krunk təşkilatına, daşınaq tutuna pul keçirərdilər. Hörmətli deputat, bəlkə İrəvandan, Zəngəzurdan döyülüb, təhqir olunub, qovulmuş soydaşlarımızın geri dönməsi barəsində danışardınız. Üstəlik də bu neçə il ərzində belə ardıcılı çıxışları ilə Zahid Oruc bu araşdırmaları ilə, strateji araşdırmaları ilə görəsən kimə xidmət edir? Son zamanlar 5-ci kolondan çox danışırlar. 5-ci kolonun üzvləri belə ekstremal situasiyalarda, müharibə şəraitində, rəqib ölkələrdə vətəndaşları çaşdırmaqla və onların fikirlərini yanlış yola yönətməklə məşğul olarlar. Zahid Orucun bu strateji araşdırmaları məncə xüsusi orqanlarımızın onun barəsində araşdırmaları ilə nəticələnsə yaxşı olar. Sonda Zahid Orucu demək istəyirəm ki, Türk ordusunun Azərbaycana gəlişi əsl millətsevərləri çox sevindirir. Əziz millətimiz bu ordunun önünə gülçəklə və sevgi ilə çıxır. Bundan narahat olanlara isə bay-bay deyirik. Təşəkkürlər əziz dostlar, like-ları unutmayın, qoyun bu video daha çox yayılsın, YouTube kanalıma abunə olun. Tanrı sizi qorusun.